Dostlar, hər birinizi salamlayıram. Bugün sizə tamam bir fərqli məhsul təqdim eləyəcəm. Məhsul gördüyünüz kimi bu çamadandır. Lakin bu çamadan skuterə çevrilə bilir. Məhsulun həm avantajları, həm də dezavantajları var. Bunu da sizə irəliləyən dəqiqələrdə göstərəcəm. Gördüyünüz kimi məhsulun burasında işıqlar mövcuddur. Knopkasını basan kimi dərhal rəngli bir işıqlar bizi qarşılayır və bir düyməni basmaqla artıq Transformers kimi çamadanımız dönüşür skuterə. Qəşəng. 4 saniyə kifayət eləyir ki, tamamilə bir skuterə dönüşsün və bunu idarə eləmək üçün buradan biz rulunu da qaldırıb endirə bilirik. Dostlar, sizə onu qeyd edeyim ki, bunun gücü möhtəşəmdir də. Batareya tutumu balaca olmasına baxmayaraq 100-120 kilo insanın çəkisini qaldıra biləcək bir gücə malikdir və çox rahat bir şəkildə də qaldırır. Və onu da xüsusi vurğulayım ki, daha az çəkili insanları daha rahat bir şəkildə daşıyır və az çəkili insanlar üstündə uçur da bildiyiniz. Yəni az çəkili insanları daha sürətli şəkildə lazım olan nöqtəyə bu skuter çatdıra bilir. Bir düyməni sıxmaqla biz yenidən bunu fold vəziyyətinə, yəni yığılmış vəziyyətinə gətirə bilirik. Bu batareyamız da çox rahat bir şəkildə çıxardıla bilir. Burada test düyməmiz var. Batareyanın üzərində isə 25 dilimlik faiz göstəriciləri var. Hansı ki, bu da göstərir ki, batareyamızın nə qədər ömrü qalıb. Batareyanın digər xüsusi özəlliklərindən biri isə budur ki, bu batareyanı siz power bank kimi də istifadə eləyə bilirsiniz. Yəni, bu çox gözəl bir özəllikdir. Burada USB port var, hansı ki, siz telefonlarınızı və digər cihazlarınızı da şarj edə bilərsiniz. Batareyamız 2600 mAh və 93,6 Watt gücündədir. Hansı ki, bu da hava yollarında müəyyən qoyulmuş standart tələbləri var ki, 100 Wattdan yuxarı olduqda siz bu batareyaları, bu pilləri təyyarədə kabinə daşıya bilmirsiniz. Mütləq ki, siz bunu aşağı bagaja verməlisiniz. Lakin istehsalçılar da bunu fikirləşərək 100 Wattı keçməmək şərti ilə və çamadanın ölçüsü hava yollarının standartlarına cavab verdiyi üçün siz çox rahatlıqla bunu kabinə daşıya bilərsiniz. Bir əmma var ki, siz bu çamadanı kabinə daşımaq istəyirsinizsə, mütləq şəkildə batareyanı bu çamadandan ayırmalısınız. Bu da ona görədir ki, mühafizədən keçərkən, kabinə daxil olarkən, yəni tələblər qoyulur ki, bu batareya bu çamadandan ayrılmalıdır. Və gördüyünüz kimi, cəmi bir neçə saniyə ərzində batareyanın yerinə taxmaq mümkündür. Bu çamadanın hündürlüyü 55, eni 36 sm, genişliyi isə 24 sm-dir. Bütün dünyadakı təyyarələrin standartlarına uyğun istehsal olunmuşdur. Fəqət bildiyiniz kimi bu boş bir çamadan deyil, motoru var, təkərləri var və s. Bunun da özü ilə birlikdə gətirdiyi bir ağırlıq var ki, bu da çamadanın 9,4 kiloqram olmasına gətirib çıxarır. 9,4 kiloqram çəkiyə sahib olmasına baxmayaraq, bu çamadanı əlinizə qaldırıb daşımaq istəsəniz, bəli, ağır ola bilər. Lakin bunun köməkliyi vasitəsilə, yəni belə çox rahat bir şəkildə daşıya bilirsiniz. Yəni belə heç bir ağırlığı hiss elətdirmir. Tərəflərindən biri isə odur ki, təkərlərinin çox ensiz olmasıdır. Bu da siz yolda gedərkən hansısa bir yüngül sağda və ya solda balansirovka pozulduğunda çamadan sağa sola bu formada aşa bilər. Sonra yığıb yığışdırmaq olur. Müsbət tərəflərindən biri isə odur ki, bu çamadan sizi 10 kilometr məsafəyə qədər daşıya bilir. Bu da hava limanları daxilində bəzi ölkələr var ki, həddindən artıq çox böyükdür hava limanları. Sizə yetərincə məsafə verir ki, o hava limanlarında rahat bir şəkildə
veşinizi daşımadan bunu sürə biləsiniz. 20 dəqiqəlik bir məsafəni siz bununla, yəni 5-6 dəqiqəyə gedib rahat bir şəkildə çıxa bilirsiniz. Təbii ki, sürəti isə ondan ibarətdir ki, 8-13 km arası sürəti dəyişir. Bu da üstündəki insanın çəkisinin ağırlığından asılı olaraq sürəti azala və ya çoxala da bilir. İçinin həcmini göstərək. Burada isə bizi bir ədəd şarj aləti, şarj cihazı qarşılayır, hansı ki özünü zaryadkaya qoymaq üçün köməklik göstərir və içi bu cürdür gördüyünüz kimi və alt hissəsində motor hissəsi yerləşdiyi üçün bura heç nə yerləşdirmək olmur. Bura biraz çamadandan hündürdür. Burada isə bizi nə qarşılayır? Balaca bir cib qarşılayır ki, hansı ki bura laptoplarınızı, tabletlərinizi və yaxud da netbooklarınızı rahat bir şəkildə qoya bilərsiniz. Və gələk çamadanımızın ön tərəfinə. Burada gördüyünüz kimi çamadanı istədiyiniz bir 3 rəqəmli kodla kodlaşdıra bilərsiniz, hansı ki ağzının açılmaması üçün. Və burada bizi gözəl bir özəllik qarşılayır ki, çamadanımız həm USB portu ilə, həm də Type-C portu ilə təchiz olunmuşdur. Bu da ondan ibarətdir ki, siz batareyanı çıxartmadan da çamadanı daşıyaraq cihazlarınızı, telefonlarınızı şarj eləyə bilirsiniz. Bu da bunun üstün avantajlarından biri. Gəldik bizim çamadanımızın sükan hissəsinə. Bu gördüyünüz sağ tərəfdəki knopka skuterə çevrilən çamadanımızın irəli getməsini təmin edir. Bu isə tormozdur. Hər ikisini bir yerdə basdıqda isə arxa-arxaya gedir. İndi biz bunu həm Melisa ilə, həm Çingiz ilə, həm də ki mən özüm əyləşərək bunu test edəcəm sizinlə bir yerdə. Gördüyünüz kimi məhsulun dönmə bucağı da çoxdur. Çox rahat bir şəkildə qısa məsafədən dönə bilirsiniz. Sizin nəzərinizə çatdırım ki, Melisa hələ özü aşağı sürətlə sürür, qorxduğu üçün. Gördüyünüz kimi hal-hazırda mən əyləşmişəm. Qəşəng belimi söykəməyə də yeri var. Qeyd elədiyim kimi məhsul 100-120 kiloya qədər çəkini çox rahatlıqla daşıya bilir. Mənim də çəkim hardasa 65 kilodur və mən də sürüb bunu test eləyəcəm. Götürülür ha. Dostlar, hələ sürəti tam verə bilmirəm. Yəni həqiqi gedir. Çamadanın özü plastikdir, qalan hər şey dəmirdən ibarətdir. Yəni dözümlü materiallardan istehsal olunubdur. Sürəti dediyim kimi çox verə bilmirəm və gedir. Bir dənə elə belə bəlkə verim. Yəni çox sürətli gedir. İndi verək arxa-arxaya. Məhsul gəldiysə, like atmayı, abunə olmayı unutmayın.